Salam dostlar, bu gün də gündəmlə əlaqəli bir video izləyəcəksiniz. Bütün dünyanı sarsıdan Çində meydana gələn koronavirusun nə əlaqədardır? Paytaxt sakinləri arasında soru keçirdik ki, bəs virusa yoluxmamaq üçün hansı tədbirlər görürlər? Heç bir tədbir görməmişəm. Fikirləşirəm ki, Azərbaycanda belə bir virusun yayılma ehtimalı yoxdur. Allah heç kəsə qismət eləməsin bu virusa yoluxmağı. Ən öncə istəyərdim körpələr yoluxmasın. Bu dəqiqə çıxmışıq indi gəzməyə, spirt götürmüşük özümüzlə. Tez-tez uşaqların əllərini spirtləyirik. Çalışarıq tez-tez əllərini yuyar, bayra çıxıb gələndən sonra əllərini yumaq lazımdır. Yaxşı olardı ki, ağza maska vurmaq. Amma ki, indi biz vurmamışıq bugün, hal-hazırda. Ümid edirik ki, inşallah yaxşı olar. Amma tədbirimiz var, yəni götürmüşük, spirit hər şey götürmüşük uşaqlara görə. Aptekdə satılan xüsusi qoruyucular var, onlardan da götürmüşük. Biz limonlu su içirik, xəstələnməyək. Sonra xəstə görəndə bir-iki bağlandı, olmaz belə olmaqla. Nə bilim, mənə bir Allah üzü qorusun. Əslində, koronavirus haqqında çox araşdırdım, amma dedilər ki, yəni Avropa ölkələrinə çox da yayılma ehtimalı yoxdur. Ona görə hələ ki, bir tədbir görməmişim. Bu virusun qarşısını almaq üçün biz sağlamlığımıza birinci evayət edirik. Əllərimizi sabunla yürüyük, nəm salfetkadan istifadə edirik. Bir də çalışırıq vəfşi dərman içməmək. Təbii bitkilərdən istifadə edirik, kək otudur, nanə cöhərdir, it burnudur. Həmsini dəmləyib onlardan içirik. Allaha çox şükür də sağlam. Bu Çində olduğuna görə Azərbaycana gəlməsi mənə inandırıcı gəlmir və heç bir tədbiri görmürəm. Heç bir tədbir görməmişəm. Fikirləşirəm ki, Azərbaycanda belə bir virusun yayılma ehtimalı yoxdur. Yəni, hələ ki, heç bir tədbir görməmişik, amma donuz qriplini yoluxmamaq üçün yəni, əlimizi spirtlə silirdik. O da ailəmizin istəyi idi ki, yəni, donuz qriplini yoxmayaq. Belə ki, özümüz heç nə eləməmişik. Yəni. Bunun üçün çox düşünməyə ehtiyac yoxdur. Ən yaxşı variant Çinə getməməkdir. Sonda videonu bəyənib kanalımıza abunə olmayı unutmayın. Şərhləriniz bizim üçün önəmlidir.